biraz düzdür, bu suala bilmiyorum cevap verersiniz yoksa yok. Bu toy kıymetleriyle bağlı. Düzdür, konkret rakam sizden soruşmalıyız, neçə toya gelirsiniz? Çünkü pulsuz getirdiniz de olur. Yok, yok, ben... Ümumiyyətlə, ümumi bazarda vəziyyət necədir toy bazarında? Neçəyə gedirlər? Kardeş, mənim onun inan səmimiyyətimə. Yəni kimsə, məsələn, o... Məsələn, mən müğənnilər tanıyıram. İstəyirsən kimə deyirsən de, deyir, yox, qiymət budur. Yəni, budur, tanıyıram. Amma hamı deyir ki, biz pulsuz gedirik, kim tamam. İstəyir, ehtiyac... Mən... 10 dənə toya gedirəm. Mən sənə qoy deyim də, düzün kişi kimi də. Yəni, burada nə var ki, burada olanı danışmaq lazımdır, səmi verilişdir. Sən mənə toy deyirsən. Mən də deyirəm ki, qardaş, mənim qiymətim 6000-dir. Hə, deyirsən ki, bəs buradan nə keçə bilərsən mənə? Deyirəm ki, valla 15 nəfər adam buradan nə keçim, mən sana 8 demədim, 6-ya düşəm. Hə, deyirsən, yaxşı zəng elərim. Bir də görürsən ki, mənim bir yaxın bir dostum zəng elər ki, qardaş, o bizə yaxın adamdır, bunu bu qiymətlə imkan varsa, bu da mənim dostum. Təbii ki, getdi. Bir də görürsən ki, məsələn, elə bir oğlan zəng eləyib ki, bəs bizim qohumların toyudur, mən məsləhət vermişəm ki, gəlsinlər də nəzər alarsın. Boş üstə. Bir də görürsən ki, tanımadığın adam da toyun qiymətini soruşur, deyirsən, 5 aşağı 5 yuxarıda, o demək deyir ki, razılaşsın, çıxıb gedir. Burada mən yalandan sənə nətər deyim ki, mən 6000-dən, 7000-dən bir çöp yaşağı getmirəm. Yəni başım kəsir. Amma 8000 deyib 2000-ə gedənlər də var. Yox, elələri çoxdur. Məsələn, falan kəs deyir ki, 10-12 minə gedir. Yalan deyir. Mən həmin adamı 8-ə də aparmışam. 12 minə gedəni 8-ə də aparmışam. Danışıb gedir. İndi ona görə də bu toy şeylədi ki, məsələn, bir də görürsən ki, toydu. Məsələn, yarım saatlıq deyir ki, gəl orada oxu, bu da imkanım var. Deyirəm ki, valla boş olsam gələrəm, heç o da lazımdır. Gəlib ki, gün üçün görəm elə pul verir ki, yəni bunu heç getmək lazımdır. Lütfü, boş olsan get bir mahnı oxu, elə hədiyə elə çıxsın gəlsin də. Yəni, cürbəcür şeylər var da. Bir də görürsən ki, 3 ay bundan qabaq toy zanət eləyir. Təbii ki, sən pulunu deməlisən. Çünki bu 3 aya kimi nə qədər toylar gələcək. Sən də bir toya gedsən də. Yəni, keçid olur, baxır kim deyir də toyu. Bu sözü təbii ki, mən demirəm, sosial şəbəkədə ən çox, bu da müzakirə olunur. Niyə daha çox sosial şəbəkənin suallarını verirəm? Çünki insanlar ən maraqlı müzakirələri orada aparır. Nə istəyirik hamısına da? Sizin ələniz yaxın dostunuz olan Ədalət Şükürov, Rüfət Axundovdu səhv eləmirəsə. Bu cür müğənnilər, onların səsləri ümumiyyətlə daha çox müzakirə olunur. Ümumiyyətlə, onlarda səsin olmadığı, olmamağı barədə həmişə fikirlər səsləndirilir. Ümumiyyətlə, sizin münasibətinizdir. Belə bir sistem yaratmaq olarmı? Həqiqətən əsl səsi olanlar, əsl oxumağı bacaran insanlar bu işə... İndi mən sənə izah verim. Bax, sən ədalət haqqında deyirsən də, ədalət super oxuyan. Mən sənə izahımı verim. Sən səs deyirsən, ədalət gəlib sima şəmsi oxuyur, çarqa oxuyur, seqə oxuyur. Onun özünün bloklu mahnıları var. Ay qız keçmə bizimlə. Bəli. Özünə məxsus, özünü sevənləri var. Super oxuyur, super də sevir. İndi mən sənə sual verim. Əgər ədalət pis oxuyan olsa səncə, ayın 30 günü toya gedər. Nə oldu bu insanların? Ədalət Şükürov ağıllı oxuyandır. Onu bilirəm. O... Ağıllı, savadlı, ziyalı, çox qabiliyyətli, yerin bilən, danışığın bilən, odur, Vasif Məhrəmlidir. Yəni hamısı mənim dostlarımdır, amma söhbət özün aparmağından, geyimindən, şəxsiyyətindən, danışmağından ədaləti. Ədalətlə biz, məsələn, 2 gün bundan qabaq Berlinə zəng eləmişdilər. Bizi toy istəyirlər Berlinə, sentyabr ayına. Biz də Məhrəmliyə düşür. Orada Məhrəmlin deyil. Abi, mən səsinin gücünə görə dedim. Yox, səsinin gücü var. Onun oxuduğu janr onu tələb edirdi. Güya hansı, indi mənim adım bu dəqiqə ağlıma gətirə bilmirəm də, məsələn, o müğənnilərin hansının səsi olub ki, onun oxuduğu janrda o səs bəs edir. O səs bəs edir, o oxuduğu tərzdə o şeylər bəs edir. Mənə deyilən onu, mənə olmaz, mən Qarabağlıyam, mən muğam oxuyuram, xalq mahnıları oxuyuram. Onun oxuduğu mahnılar hamısı da sevindir. İndi sən gəl açıq danışaq da, gör ədalət kimlərin toyuna gedir. Deməli, burada var da, bu burada var. Sevir cavanlar, ədalət, yəni ona görə də biz birdən musiqiləri qaçışdırırıq. Əli ilə bəlini tay edir. Elə bir sual verirlər ki, ədalət yaxşı oxuyur, manaf yaxşı oxuyur. Qardaş, ədalət başqa şey oxuyur, manaf başqa şey oxuyur.
sən gəl mənim oxuduğum janrda denəm falan kəsdir, yaxşıdır falan kəs. Belə şey oxşar. Bu uyğun gəlmir axı. Ədalət öz janrında bal kimi oxuyur, sevilir də bu gün də sözün demiş müğənnidir. Yəni onları qaçdı bir. Bir də Azərbaycanda Instagram müğənniləri formalaşıb. Yəqin siz də görürsünüz. Təzə çıxan əsasən də gənc xanımlar. Ümumiyyətlə çox açıq-saçıq geyinirlər. Lazımsız hərəkətlər. Biri erməni dilində mahnı oxuyur, sonra çıxır başqa bir söz deyir. Yəni reyting qazanmaq üçün təbii bunlar hamı hesablanıb. Bu boşluq hardan yaranıb? Siz köhnə sənətkarlar harda belə deyək boşluq buraxdınız ki, sizin indi bu yerləri bu cür insanlar doldurur? Valla doldum orucu cəmaat dairi. Qabaq belə idi. Qabaq məsələn bir dənə kimlə nəsə dalaşırdı, kimə söz deyirdi. Cəmaat üçün çox maraqsızdır. Cəmaat günləri şəxsiyyətə fikir verir, özün aparmağa verir. Durub özlərin çöldə qoymanın bu nə reytikdir? Bunun nə reytik? Bir abırçılıqdan başqa reytik var. Biri var durub nəsə bir gündəmdə bir yaxşı bir iş görəsən, hə, gündəmə gələsən ki, filan kəs yardım payladı, filan kəs filan kəsə kömək elədi, filan kəs filan kəsə şey elədi. Belə yaddasın, bir də var soyunub özün çöldə qoymuşsan, gündəm, nəyə gündəmdəsən? Kim aparacaq sənin toya? Kim aparacaq? Hansı adam? Amma aparırlar, çünki onlara daha çox potensial. Həkim onu aparan elə öz ağlındadır. Mən necə apararam ona, mən o fason orada mənim ailəm oturub, uşağım oturub. Mən necə apararam, mən nətər aparım onu? İndi onların da adamları var, özlərinə baba olan adamlar aparır. Mənim bəy, belə bir söz deyək, zaman yaş keçdikcə də sanki sizin də, belə deyək, biraz sanki sakitləşmiş, əvvəl agresiv idiniz, efirlərdə mübahisələriniz olurdu. Ümumiyyətlə, bəzi çox insanları həzm eləyə bilirdi. Bilirsən, qabaq bilmirdim, elə bütün qəfildə söz deyirlər, hazır döyüldüm. Nə indi o ki, Instagramda açıqanasa, indi bir deyək, məsələn, məndən ya, məsələn, bir şey yazır, gedərəm, tutaram da, bax, belə xitləyində tutaram da, niyə yazmışsan da, haqqına da, əm iş maraqlanmadı, bu yazsın da. Bu yazsın da, da özü bilər, bu adamın ağır işi gücü yoxdur. Ağır işi gücü yazır, nə yazsa, tədə məri yaxalı, şəkillərimi qoyursan, hə, mən hap belədim, mən, əladır, öz heç pistə yazmır, Yəni, nəysə, tənqidi bir şey yazmır. Əm, anafı, bu 10 milyonu mən sənə deyirəm, 5 milyonu əlin içi kimi tanıyır. Tanınmışkən də bələdçi lazım da öyrə, qardaş. Hamı hamını gözəl tanıyır. Bütün gün efirdə, bütün gün çöldə. Sən manafda nə yazarsan da? Yəni, cəmat bilir. Yəni, məsələn, məndə bir şey yazanda başlıq qoyularaq, heçin oturmur, başlıq qoyur. Bir cəmatda, çünki özüm bir dəfə müraciət eləmişəm, bir də sənin verilişindən də müraciət edirəm ki, mənim xalqım, Allaha and olsun deyirəm, görün nəyə and içirəm. Yəni, nə yazırlarsa, hamısı səhv yazırlar, yalan yazırlar, inanmayın, insanın özünə inanır. Da, büyünləri belədir. Bu, bir-iki dənə saytə çıxmaq şərti ilə də bir-iki dənəsi, yəni, hamısı deyirəm. Amma 99%-ı şəxsən mənim haqqımda desələr ki, manaf bomba oğlandı, manafdan yoxdur, manaf genə inanmayın, yalan deyil. Bəs niyə yazırlar? Onları nə məcbur edir? Oxuyurlar. Bir şey deyim, sizdən ümumiyyətlə yazı-yazı pul istəmək, siləri, çıxardarı, başqa... Nə olmur? Hansı formada deyirlər? Ya, hər halda birbaşa deməzlər. Birbaşa demir. Məsələn, sənə deyirəm ki, qardaş, belə filan deyir ki, valla zəng elədim, deyir, hörmət eləsin, bu dəqiqə çıxardım. Mən deyirəm, onda qoqam. Neçə çıxardılar? Hə, nəyim, 200 manata, 100 manat verib, ona hörmət eləyə çıxarda, Mən də deyirəm, qoq alsın o. Yaxşı, hansı formada olan xəbərlər sizə xoşsa gəlmir, həqiqətən pul verirsiniz çıxartdırmaq? O günləri görürəm ki, yox, şöylə bir şey yox, kimsə deyə bilməz ki, mənə 100 manat verib. Yox, məsəl üçün, yəni deyirsiniz ki, çıxartmaq lazım idi əslində, məsələn, çıxartmaq. Bax, o günləri biri götürüb, yoldaşımla şəkilim qəfildən gördüm, belə paylaşıb ki, verilişdə demişəm ki, mənə sual verib ki, bəs siz heç vaxt yoldaşınızı efirə çıxartmamısınız da? Deyirəm ki, orada sormuşam ki, qardaş, mənim yoldaşımın efirdə nə işi var ki? Elə təsəvvür edin ki, heç yoldaşım yoxdur da. Yəni, yoldaşımın nə işi var ki mənim efirdə? Məndən sual verir, danışır. Təbii ki, savadlı xanımdır, çıxsa dəcəbəli, yaxşı kişidir, yaxşı ailə bacısıdır. Bunu tərif edəcəm mən. Amma onun tərifinə ehtiyac yoxdur da. Tez götürüb qoydular ki, şeydir, mənim yoldaşımın efirdə nə işi var? Şəkildə bu. Hə, görmüşdüm onu. Hə, nə olsun? Adam qorxur, danışmağa. Nə olsun? Bəs sən mənə sual verdin də, niyə qoymursan yoldaşı? Mən də deyirəm ki, qardaş, mənim yoldaşım nə işi var ki, efirdə? Mən də bunu dedim də, şəkil buyur, gör nə qədər
Sen yoldaşın özü karakteri belədir çıxmaq istəmir, yoxsa siz qoymursunuz? Öy, çözü istəmir qardaş, deyir mənim nə işim var, ayıbdırmış. Belə düz deyir mən. Bütün müğənnilərin ailəsini hər kəs tanıyır. Qardaş istəmir də. Yəni indi mənim xan. Mənim ağa evin fərqi nədir ki, digər müğənnilərin evinin içinə qədər girirlər. Sizdə də olur, amma hər kəsi çəkirlər. İndi mənim uşaq olub, qızım atası haqqında danışıb bir dəfə. İndi məsələn mənim qızımı öldürəsə də mənim haqqımda çıxıb da belə efirə çıxmaz. Yoldaşım məsələn başın kəsirəm mən desəm də çıxmaz. Çünki əvvəldən düzdür mən qoymamışam. İndi yəni o deməkdə öyle toydan bir dənə bir iki dənə şeylər çəkiblər. İndi oğlun toyda yazıq oynamasın. Nəyə məsə? Yəni istəmirəm də nə mən o çıxardanda da pis baxmıram qardaş. Yəni mən demirəm nə olar adam arvadın çıxardanda bəlkə vaxt gələcək yaşlanarsan bir yerdə çıxacaq. Yəni ehtiyac olmayıb da. Yəni nəyə çıxardısan indi arvad haqqında? Söhbət xanımlara tərəf gəldi. Bütün belə deyim özünü biraz cəmiyyətdə doğrultmuş müğənnilər sizin kimi məsələn zaman keçdikdə gənc qızlara dəstək. Mənim elə ham arvadın göstərib ki. Çox göstərir. Yəni evi ya söhbət ha, ev olar qardaş. Yəni uşağın, yoldaşın, oğlun. Qardaş, qurban olum sənə. Mən bunu dəfələrlə demişəm. Mən obşteldə yaşayanda obşteldə də çəkiblər. Xruşov evdə yaşayanda orada da çəkiblər. Gəlib bu Novostrukiyədə yaşayanda orada da çəkiblər. Başa düşənmirəm. Bu çəkiliş evdə olmalıdır. Bağ çəkilişidir, nə ev çəkilişidir. Mən gedim özgənin bağında çəkdirim. Çəkdirmirsən, vay. Çəkdirirsən, vay. A, nə olar, kişinin evi olar da. Belə kişinin evi olar da. Kişin çöldə qalmaz, kişi evdə qalar da. Yəni o söz deyil axı. Kim çöldə qalırsa, çöldə qalırsan ki. A qardaş o söz deyir ki. Müvəqqəti çətinlikdə hər kəs də olur. A yox qardaş. Bir il geç, bir il tez. Hamının neyi var da? Özü ki, siz müğənnini nə tanıyırsınız ki? Müğənni sizin hamınızdan çox pul qazanır. Deyir ki, gündə 500 manat qazansın, 300 manat qazansın, vurun bunu aya gününə qədər. Bəlkə bu elə aqressiya yaradır. Həkim fikirləşir ki, mən 11 il məktəb oxuyuram, 7 il universitet, mən 3 il praktika, gəl bir 25 il çıxır. Baya, yəni hər halda sizin kimi qazanmırlar. Köçsün oxusun da onu. Müğənniyə eləsin, ha? Köçsün da onu kim qoymur. Siz başa düşürsünüz ki, bu işə qarışan bizim yox, Allahın işinə qarışır. Bunu Allah verib, mən kiməm ki, mən elə bir oxuyam, arkadaş. Bu ruzunu mənə Allah verib. Sən də ona qarışanda, sən Allahın işinə qarışır. Elə verəndir mənim o bir qardaşlarıma versin də. Dörd qardaş versin də, o ruzunu versin onlara. Onlar məndən də yaxşı oxuyur, məndən də yaxşı musiqi çirlər, biləsən. Versin də ona. Allahın işinə niyə qarışsan, qardaş? Bu Allah Taala tərəfindən sən də oxu görüb. Arkadaş, bura Allah tərəfindən gəlibdir ki, sənə bu çörəyi mən verirəm. Bax, bu çörək verirəm, get, qədrim bil, oxu balalarında olan. Bu Allah tərəfindən gəlmiş şeydir, sən niyə aqressivləşsəndir, bunu Allah verib. Verib, nə olsun, Allah mənə buradan bir şey verib, elə bir şey, elə bir xəstəlik verib ki, Allah elə o sənəti məndən alaydı, o xəstəliyi mənə verməyir. İlk dəfəndim bunu mən burada dedim. Bilmək olar, nədir? Yox. Yəni bir sözdür də dedim. Çox ciddidir, yoxsa? Yox, ciddidir, nədir? Deyirəm, bu mənim bəxtəvərçilik verənlər var, deyirik. Allah mənim günümə salsın onu. Əgər hər şey əladsa, elə-elə olsun. Bax, burdan deyirəm bunu, heç vaxt deməmişəm. Qarqış deyiləmirəm, mənə bəxtəvərçilik verən mənim günümə qalsın. Deməli, mən bombayam da. Demirsiniz, ev, eşi, pul, var, dövlət. Allah ona sənə qismət eləsin. Amma müəyyən şeylər var, onun içində də ayırmasın. Onun içində o da sənə qismət olsun. Təbii də bu sizə qarşı o kampaniya aparanlara aiddir. Tanıyorsun, bəxtəvərçilik verən. Birincisi, kişi kişini varın dövlətin saymaz. Kişi deyilən, kişi cəhs deyilən, nə deyilən. O sənə nə olar, ha? Şu gedib qardaş oğruq eləmir, qabaq kəsmir. Hərə bir tərəfinə zəhməti ilə. Mən Qırdan durub gedib Qazağa toya getmişəm. Qazaqdan gəlib Bakıya, Qubiya toya getmişəm. 24 saatin bir saatin yatmamışam. Təsəvvür elə Qazaqda bir də toy qutarır. Sən gəlib çıxırsan bura 7-8-ə, Qubada da bir də toyda başlayır. Buradan gedirsən, onu da oxuyursan, gəlib buradan səhər gedirsən Moskviya toya. İtin zülümün çəymişəm. İtin zülümün, zülüm ağlamışam ki, ilahi bu nədir, bu nə həyatdır, yaşayırıq biz. Toyları götürmüşsən axı vaxtında. 10 dənə, 15 dənə köynə suyun içində yayın da palatka toylarında suyun içində indi onun bəlalar damısı büyünləri çıxır. Zülümlə, amma adam var oturub, bax belə kresoda. Hə, get 5000 gətir, hə, get, götür. Hə, gedin onun pulun sayını. Gedin onun pulun sayını. Sən müğənnin nəyə pulun sayırsan, müğənnin zülüm çəkir. 50 dəfə avariya düşmüşəm.
sağ salama çıkmışam. Samoylu göydən yenə bilmir, düşür, qalxır, ilahi, 50 dəfə 50 dəfə bir arada bir dəfə də bir dostum vardı. Qayıtdım dedim ki, ay bir də mən samolyota minmərəm, gəlmərəm. Sağ-salamat düşdü, sağ-salamat düşdü. Düşəndə dedim, zarafat edin, göydə idi, ona görə də o dostun gülməkdən ölübdü. Belə günlər yaşamışıq biz, belə zülümlə qazan. Siz gedin, mənim əzlərim. Oturub o kresloda günə 50 min, 100 min aparır, peçat varır, bir dənə peçat. Get bir belə pul gətir, bu yeri verim. Get bunu şeydən, bunu sərəncam verim, nə bilim, filan şey verim, filan şey verim də, filan şey. Onun pulun sahəsi, müğənninlə nə işin var? Bütün... Müğənni gedir, suyun içində oxuyub, əziyyət çəkib pul alır. Aparma. Sənə lazım deyilsə, aparma. Əlaqələri geniş olan, biraz da belə deyək, illəri səhətkarları artıq özünə yeni gənc müğənnilər gətirir. Əsasən da bəylər xanımlara müraciət edir. Hər halda sizdə də belə bir şey olmamış olmaz. Bir belə bir müğənnilər var mı, onlara dəstək olursunuz? İndi başqa cür münasibətdə olanlar da var təbii ki müğənnilərdən. Bilmirəm sizdə vəziyyət necədir? Belə bir müğənnilə ola bilməz ki, İstəyir, öz rayonum heç, yəni konkret efirə çıxırsa da mən varam, yarışmaya çıxırsa da mən varam, dəstək varsa da mən varam. Yəni bu heç mümkündür, o mənim qanımda, gelimdədir ki, zaman, çünki özümün ona çox ehtiyacım var. Düzdür, mən eləməyiblər, heç kim eləməyib. Amma mənim ona çox ehtiyacım olub. Burada da ki, hamıya, kimdir, təbii ki, mənim gücüm çatana da, gücüm çatana, hamıya dəstək olmuşam bunu ki, hamısı deyir efirdə. Efirdə niyə üçün baxmır? Bunun hamısı deyir ki, sağ olsun mənə. Məsələn, Şəbinəm 50 dəfə efirdə adımı çəkib ki, Şəbinəm dəfə... tozdur, ona sizin dəstəyə ehtiyacı var ki. İlk dəfə mənim yanıma, yox, əvvəl gəzi gələndə. İndi o... İndi ehtiyac yoxdur, niyə Şəbinəm sözünü deyir ki? Yox, yəni o arxasında daha güclü adamlar var deyilənə görə, ona görə deyil. Yox, indi yollaşı var, o temaya qarışmayaq da ki... Yox, o temaya yox, yəni ona dəstək olur, əsas önəmli olalım. Mən Şəbinəm haqqında bunu deyə bilərəm ki, Şəbinəm büyünləri sözünü demiş müğənnilərdən biridir. Səsi də var, vidi də var, görünüşü də var, mahnılar da maşallah gündə bir mahnı oxuyur, kliplər çəkdirir. Üzərində ki... Həqiqətən o mahnılarını bəyənirsiniz. Bəyənirəm ki, ben... Qəşən yoxuyur, qardaş, sən deyil, mən nə qədər... Yox, mövzuları bir qədər... Ha? Mövzuları biraz... Yox, mövzu cavanlar bir bunu istəyir, sənlə mənlə deyil, sənlə mənlə... Bak, görsən sən bir yaxları deyirsən ki, ədalətin səsi var. Ədalətdən ötürü... Mən özümdən demədim, mən sosial şəbəkədən axşama axtarış verdim sizinlə bağlı. Sizin dostlarınızla bağlı nə tapa bilərəm, maraqlı suallar. Orada Ədalət Şükürümü gördüm, sonra da Ədalət Şükürümün səsi ilə bağlı. Rüfət Axundovun da adı vardı, yəni zarafat edirlər de, onların səsi yoxdur deyirlər. Yox, səs deyəcək, onların oxuduğu janra səs lazım deyil ki, qardaş. Onların oxuduğu janra... O janra ehtiyac var sizcə, yəni səs yoxdursa, nə məcburdur? Bugün kimdir gəlib toyda muğam oxudan? Mesela toya giririk büyünləri, vaxt var idi, muğamsız toy olur. İndi toya girsən, gəlir toy gəlsin, deyir ki, mənim sən Allah muğamız adı yığışdırın, qəşəşkən mahnılar çalın, toyumuz şən kirsin. Büyün budur da, bəs zəmanə budur da, tələbət budur da. Mən bir neçə gün öncə bir qədər keçə ciddi mövzulara və artıq verilişin də sonu az qalıb. Bilirsiniz, Qarabağla bağlı məsələ artıq Tovuz döyüşləri baş tutdu. Demək olar ki, ermənilərin hərbi birləşmələrinin əsas atəş açdığı hədəflərini məhv elədiyi düzdür. Generalımız şəhid oldu, Allah bütün şəhidlərinizə rəhmət eləsin. Ümumiyyətlə, münasibətiniz necədir? Bu davam etməliydi. Müharibə həqiqətən artıq qaçılmazdırmı? Yoxsa hələ də biz sülhü gözləməliyik, danışıqlara cəhd etməliyik? Bir vətəndaş kimi necə düşünürsünüz? Mən vətəndaş kimi, yox bir Qarabağlı kimi, vətəndaş sən də vətəndaşsan, mənim üçün bu səndən bir addım ki, mənə yaxındır da. Çünki mənim atamın anamı qəbir qalıb orada, mən onu gedən bələm, heç torpağımı qoydum qırağa. Yəni mənim nəsilim, kökümün qəbiri qalmaq bir sənə deməkdir orada, mən atamı ziyarət edəmirəm. Bu mənə İraq bir az səndən bir addım yaxındır da, söhbət yox, Qarabağ hamımızın Qarabağıdır. Amma mən doğulduğum üçün o kətdə, Eldobada, mən sizə bir söz deyim. Vaxt gələcək bu sözə baxarsın. Mən şəxsən indiyə qədər heç vaxt inanmırdım. Yəni, Qarabağ bir də qayda. Mən açıq deyirəm də, yəni inanmırdım, görmürdüm də. Bir dəfə inamım o Ramil Səfərovu oradan ki götdülər, gətdilər, elə bir Qarabağın bir qoluydu. Bu elə belə... Yer gəlmiş ki, oyuna bağlı Ermənistan Azərbaycanı məhkəməyə verib. Versin, boş-boş şeylər. Mən onda dövlətimin
gücün, prezidentimin gücün, onunla gördüm ki bu elə belə şey deyil. Birbaşa get, onu götür, gəl bura, bu hər prezident üçün deyil, hər ölkə üçün deyil, hər millət üçün deyil. Gördün ki, hamı məhkəməyə verdi, qalxdı elədi. Onda dedim, hə, deməli bir gün Qarabağda, çünkü Ramiz Səfərovun işi elə bir... Sözü kəsirəm. Sözünün onda... canı var, hətta gəlləm, ola gəlləm. Bəli, buyurun. Sonra bu şəhidlərdən ki, sonra bu xalq ki, qalxdı Qarabağda elə qalxdı. Geçmişdiniz oram. Konuşur, geçmişdir. Hamısını bütün günü böyle ortalıkta idik de, yani kim getmeyen var, kamı çölleri deydi, deyil hələ bir tərəf. Mən onda Azərbaycanı bir daha kəşf elədim ki, doğrudan bizim millət canavar millətdir, qorxmayan millətdir. Sonra bu Rusiyadakı düzdür, o biraz bespirdirli idi, yaxşı döyüldü. Amma nəsə cəmat yanırdı da, yəni vuruşmaq istəyirdi. Elə ABŞ-da, Belçikada... Aysal'da vuruşmaq istəyirdi, yəni vuruşurdu. Son bu bir ildə, iki ildə, ola bilər altı ayda Qarabağ qayıtmasa, onunla mənim sözüm yoxdur, bunu mən deyirəm sizə. Çünki biz artıq bezmişik. Hansı yolla bəs? Yəqin ki, çalışır təbii ki, süd yolla olsun, heç kim müharibə istəmir. Amma Türkiyənin bizim belə arxamızda durmağı, belə bir çıxışları, belə bir sərt çıxışı, indiyə qədər belə olmamışdı da, yəni elə belə olmuşdu Qarabağ belə. Amma indi bugün Ərdoğandan başqaları, yəni ki, o cür ordu yeritmək bura, belə danışmaq, ondan sonra oradan deməkdir ki, iradəcə Rus da kimi idi, Allah yadımdan çıxdı, danışdı ki, bu öz yerini təmizləyir, terroru təmizləyir. Bu o deyiliş də o deyiliş idi ki, yəni girib ala bilərsən. Mən inanıram ki, Qarabağ, indi təbii ki, çalışacaqlar sülh yolu ilə, olsa döcə dövlət işidir, o mənim işim deyil, sülh yolu ilə, sülh yolu ilə olmasa, bir saatin, iki saatin içində Yerevanı darbadağın dağıtacaklar. Bu mənim nitqimə gəlib, içimə gəlib və görünür ki, bu dövlət başçımızın əli ilə, onun komandası ilə inanırsan, yəni müharibə başlasa, icazə versələr, bir saatin içində, bir sutkanın içində Yerevandan girib çıxarıq. Yəni bizim elə bir ordumuz var. Belə bir gücümüz var, cəmaat vuruşmaq istəyir, qardaş, cəmaat vuruşmaq. Ermənilər qaçır, qabağın kəsirlər, görürsünüz da internetdən görürsünüz. Ha, bizimki deyil, qardaş, mən döyüşmək istəyirəm, mən döyüşmək istəyirəm. Belə bir ölkə varsa mənə göstərin, belə bir ölkə yoxdur, valla belə bir ölkə yoxdur. Könüllü gedən var, amma Azərbaycan diri qalxıb, arvadlı, uşaqlı, kişili döyüşmək istəyir. Bu, hər millətin, hər millət üçün deyil. Ona görə də tezliklə Qarabağ da azad olacaq. İndi bu siyasi bir məsələdir. Bu mənim işim deyil indi. Dövlət sülh yoluna olmayacaq. Təbii ki, indi onlar da danışıq aparır. Daha bizim bilmədiyimiz şeylər var. Bu bizim üçün deyil. Amma mən bir loru dilində, bir kətçi balası kimi gördüklərimi mən izah elədim ki, heç bir şübhəm yoxdur ki. Çünki erməni nə millətdir ki, erməni kimdir ki erməni? Bilirsiniz ki, bunun arxasında duran başqa millətlərdir. İnşallah onlar da başa düşüb. Bir dənə də abro lazımdır. Buradan Lədətəpədə gördün, iki gün müharibə getməklə nə qədər şəhid verdilər. İndi bizdən 10 dənə söldüsə, onların gördünüz də tabutların 100 neçə nəfər. Onsuz da belə olub da bunlar. İndi buradan bilinir də, gücümüz buradan bilinir. Manat bəy, təşəkkür edirik sizə. İlk olaraq bizim dəvətimizi qəbul etdiniz. İkinci də bizə səhəmi cavablar verdiniz. Ümid edirəm, suallar da ürəyinizdə oldu. David, mən səni çox istəyirəm, sən çox təşəkkür edirəm, çünki deyil, qardaşın nətər adamdır, deyil, yoldaşlıq eləməmişəm. Həm sənin bir iki dənə yoldaşlıqlarım oldu, gördüm ki, doğrudan yox, mənim düşündüyüm kim deyil. Ona görə də sən bu verilişi deyən kimi, mən səni tanıdım, heç mən bilmirəm veriliş nədir, sənin çalışını dedim, heç bir problem yoxdur, sən varsansa. Mən şəxsən səndən həmişə hörmət görmüşəm, izzət görmüşəm. Ona görə də Liboy bir çalışında mən oradayım, çünki sən o birilərindən fərqlisən. Bəlkə də kimisə üçün pis ola bilərsən, amma mən səndən, yəni həmişə, bilirsən nətər, mən həmişə nə deyirəm jurnalistlərə? Qardaş, mən hörmət eləməyi, olduğu nə var, kişi kimi, nə varsa onu dey, onu yaz. Yalanla şantaj eləyib, özümə söydümə. Kişi kimi, nə varsa, mən sənə
gəlib xahiş eləsəm ki, bunu vermə, qurban olum, bunu vermə, onda deyən ki, hə. Amma sən haqsız səndir, nə bir şəkildir. Gəx evdən ali ilə qoysan. İndi bir gün də mən səni yoldaşınla qoyub verib paylaşacağım ki, budur, budur. Bir gün gələcək, o da gələcək, partlayacaq. Burası başım başqa şeylərə qaçır. Bir günləri, bir iki dənəsi var da, qaralamışam, onları atmetik eləmişəm. Məhkəmələrdə süründürəcəm onu. Nə var bir vəkildir, tut ver bura, əl çəkməyim bundan. Onda da deyərlər ki, kriminal aləmə yaxın olmuş, əvvəl olmuş, yaxın olmuş mala baxıb, indi məhkəmə onu ilə deyənməzlər, iş görür. Onu subut eləsinlər. Yox, deyərlər indi məhkəmə ilə iş görür, belə yazarlar. Dostluyum, yazmırsan belə deyirlər, yazırsan belə deyirlər. Böz sənin özün məlliyin olsun da, mənim sənə nə pisliyim keçib, sən durub mənim həyat yoldaşına şəkil qoyursan ki, mən haftaya ki, pis nə deyim mən, indi sənin dərinə danışmayayım, indi bundan götürüb nəsə qoyacaqlar. Mən danışmayayım, mən ayıbdır, ayıbdır, vallahi ayıbdır. Belə dostlar, bizi izlədiyiniz üçün təşəkkür edirik. Bir daha qeyd edək ki, bizim bugünkü qonağımız Azərbaycanın sevilən sənətkarlarından olan Manaf Ağayevdir və o bizim bütün suallarımıza çalışdı ki, maksimum dərəcədə səmimi cavab versin. Çünki verilişdən əvvəl də belə bir razılaşmamız olmuşdu. Ümid edirik ki, hər şey biz və siz istəyən kimi oldu. Bizi izləməkdə davam edin. Təşəkkür edirik.